Deməli, bu yoldaşımız nə dedi bilir? Deyir ki, Quran vəhiy olunda kimi sünnədə vəhiydir. İndi bir dənə hədis oxuyur, dəlil olaraq. Bu, bütün video boyu ağzına gələnə danışır da, ailələrə parçalayır, Həşr surəsinin 7-ci ayəsi, mövzu aydınlamayla. İnşallah mən sizə burada həmin mövzusu, ayəsində bir mövzu düzəldəcəm. Elçi sizə nə versə götürün, nəyə qadaqsa çəkinin. Orada mən sizin 200-100-ü göstərəcəm, narahat olun. Sadəcə, indi mən bu videonu keçirəm, əsas mövzumuzu aydınlamaq istəndiyinə görə bu yoldaş nədir? Bu, sünnənin bir macədən bir hədis oxuyur. Görək nə oxuyur? Həqiqətən, Allah elçisinin haram etdiyi şey, Allahın haram etdiyi şeydir. Hədisə Əbu Davud, Tirmizi, Beyhaqı və başqa hədis alimləri müxtəlif ləfzlərdə rəvayət ediblər. Yəni, əgər sən Allahın kitabına iman gətirmirsənsə, Allah subhanahu taala bu sözlərinə də iman gətirməlisən ki, Allah subhanahu taala buyurur ki, وَمَا كَانَ لِمُؤْمِنٍ وَمَا كَانَ لِمُؤْمِنٍ وَلَا مُؤْمِنَةٍ اِذَا قَدَ اللَّهُ وَرَسُولُهُ اَمْرًا اَنْ يَكُنَ لَهُمْ خِيَرًا və 4-cü ayələri. Bu ayə də dəlildir ki, hədislər vəhidir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmlə bir neçə hədislərdə varid olub ki, hədislər vəhidir. Onlardan birinci keçmək yerinə düşərdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizdən birinizi öz taxtına söykəndiyi halda mənim əmrlərimdən bir əmir və yaxud qadağalarımdan bir qadağa gəldiyi zaman bizimlə sizin aranızda Quran var, orada olan halalı halal görürük və orada olan haramı haram görürük dediyini görməyin. Görmə. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, görməyin ki, ancaq deyəsiz ki, Quranda nə varsa biz onu halal görürük və nə varsa onu haram görürük. Hələ ki, bunu burada saxlayım, istəyirəm, qısa buna cavab verim, indi onun əsas mövzumuza hissəsində gələn. Deməli, bu yoldaş deyir ki, Peyğəmbər ki, mən görməyim, siz Quran deyəsiniz. Ay Allah adına yalan danışan yoldaş, ay Peyğəmbər adına yalan danışan yoldaş. Aç Ənam surəsinin 19-cu ayəsində, bax, vallaha deyirəm, billaha deyirəm, Allah Rəsulun sözü deyib, bunu deməyib, amma onu deyib. Ənam surəsinin 19-cu ayəsində deyib, bu Quran mənə vəhiy olundu ki, onunla sizi və onun çatacağı hər kəsi xəbərdar edib. Deyib, bu Quran mənə vəhiy olundu ki, onunla sizi və onun çatacağı hər kəsi xəbərdar edib. Bax, bu söz Allah Rəsulü deyib. Bax, vallaha deyib, billaha deyib, Quranda var. Amma bu sözü deməyib. Bu söz deyilməyib. Çünki bu dediyin söz, o Ənam surəsinin 19-cu ayəsində tam-tamına öblə kəllə-kəlləyə gəlir. İndi seçim sənindir. Ya Ənam 19 seçəcəksən, ya bunu seçəcəksən. Aç Qaf surəsinin 45-ci ayəsi. Onlara Quran ilə öyüd nəsiyyət ver. Onlara Quran ilə öyüd nəsiyyət ver. Sünnə ilə demədi. Sünnə ilə Qaf 50-ci surədir. 45-ci ayəsini oxu, gör nədir. Onu Allah Rəsulu deyib, amma bunu deməyib, amma vallaha onu deyib, o Quranda var, bu yoxdur. İndi gör, bu düz deyil, yoxsa Quran. Gör, Quranın ziddiyyət təşkil edir, yox bu söz, yoxsa yox.